Azərbaycanda müşahidə olunan faktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə ölkə ərazisində hava şəraiti kəskin dəyişib, bəzi yerlərdə şimşək çaxıb, arabir yağış yağıb, ayrı-ayrı yerlərdə intensiv və güclü olub. Şimal qərb küləyi əsib, bəzi yerlərdə arabir güclənib. Yağan güclü yağışlar nəticəsində əksər çaylarda sululuq artıb, bəzi çaylarda qısa müddətli sel və daşqın olub. Şahdağ və Xınalıqda isə qar yağıb. Qar örtüyünün hündürlüyü Şahdağda 5, Xınalıqda 3 sm çatıb.